Pasiyentimizin birində tutma şəkilli davranış pozuntuları var idi. Təəssüf ki, EEG müayinəsindən sonra hər bir şey dəyişdi. Uşağa epilepsiya diaqnozu qoyduq. Bu yaxın vaxtlarda bölgələrdən bir ana öz övladını müayinəyə gətirdi. Ananın əsas şikayətləri ondan ibarət idi ki, mənim övladımda ani qəzəb gəlir. Həmin o qəzəbli olduğu zaman hətta qarşısındakı insanı belə uşaq öldürə bilərdi. Bir neçə dəfə üzərimə hücum çəkib, məni boğub, öldürməyə cəhd edib, hətta məktəbdə belə öz sinif yoldaşı və müəllimlərə qarşı da daha aqressiv, şiddətli hərəkətləri olub. Ona görə də məni bir neçə dəfə məktəbə çağırıblar. Uşağı müayinə etdiyim zaman gördüm ki, uşaq kənardan baxıldığı zamanı adekvatdır, heç bir ciddi bir davranış pozuntuları görünmür. Diqqətli anamnez topladım, valideynə bəzi yönləndirici suallar verdim. Belə bizə aydın oldu ki, uşaqda həmin bu qəzəbli olmağı tutma şəklində olur və bunu etdiyi zaman uşaq anlaqlı şəkildə olmur, özündə olmur. Həmin bu hal buraxdıqdan sonra, keçib getdikdən sonra uşaqda ani bir halsızlıqlar baş verir və bizim ağlımıza ilk gələn diaqnoz epilepsiya oldu. Yuxu EEG-si çəkdi, yuxu EEG-sindən sonra diaqnozumuzu təsdiqlədi, müalicə təyin etdi. Hal-hazırda uşağın vəziyyəti çox qənaətbəxşdir. Əziz valideynlər, əgər sizin övladınızda da ciddi şəkildə davranış pozuntuları olursa və bu ani tutma şəklində olursa, demək ki, epilepsiyadan şübhələnmək lazımdır. Ona görə də belə şikayətlər olduğu zaman gecikmədən nevroloqa müraciət etmək vaxtıdır.